Azərbaycan 1-ci divizyonunda 16-cı tura yekun vurulub. Son oyun günündə 2 görüş baş tutub. Mərkəzi Ordu İdman klubu səfərdə Milmuğana qalib gəlib. Şempionatın lideri Qaradağ Lökbatan səfərdə Xəzərə uduzub. Tural Qurbətovun 5-ci dəqiqədə vurduğu qol Xəzərə 3 xal qazandırıb. Bu qələbə sayəsində Xəzər klubu xalını 22-yə çatdırmaqla 5-ci pilləyə yüksəlib.